Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. İç vəfi birinci qrup 50 həyatdan. Təzə mövqe. Hər şey sizin kanalından bizə kömək olsun. Yardım çöyləsin. Nə atamız var, nə anamız var. Neçə illərdir məhkəsi bir yerdə məskunlaşmışıq. Maçlar qədəfəsi Mürəli Mürəliyev ev 12-də. Çox uzqa yerdə olduğu üçün yaxında mağaza, market yoxdur. Gecən gələn yoxdur. Bazarımızı lazım onda taksiyə fırlayıb gətirdik. İşimizin üstünə limit gəlir. 20 manatı keçib nə qədər borc yığılır. Qaz çəkiblər 2014-cü ildə. Mən mənzində qaz olmayı keçirəm. Qaz sisteminə qaz çəkilən kimi də 350 manat borc yazırlar üstünə. Mən hər pul vuranda məndən borc çıxılır, niyə bilmirəm. Və işıqa, qaza, artıq limitlərə. Biz də inə dərmamızı alıb malcı eləyə bilmirik. Hükümət baxıydı, bir əncam çəkiydi bizə. Kömək olaydı. Biz bir mərkəzdə evimiz olmanı istəyərdik. Ki, bacı əlilik heç yer gedəmirik. Özün rəssamlıq qabiliyyətim var. Hükümət bizə heç maşın düşüb, amma maraqlanan yoxdur, verən yoxdur. Ki, biz bir vətəndaş tapaq, köfür olsun, bizə aparsın, gəlsin. Xəstəxanalara ildə bitirə gedirik, Şəhan Malca pansiyonatına. O qədər nə gündədir, bərbad gündədir. Başımıza hamamlardan su tökülür. Onda da deyirlər ki, onlar hükümət ildə bitirə malca elətdirir. Hər yerdə fırlandı, malca elədir. Bu satamın üzünə baxan yoxdur. Sizin kanalın səsliyli olduğunu, sərbəst olduğunu bilirəm. Çox istəyirəm, bizə kömək olasın. Malcı ehtiyacımız var. Evdə oturmaqdan 30 ildə ev tutarıq. Bədənimiz gücdən düşüb. Qolumdan kim tutdur, kömək eləməsin, mən yerimdən qalxıb otura bilmirəm. Hərəkət edib kim görə bilmirəm. Kiməsə pul verirəm. Evindən gəlir, 5 manat mənə qoyumlar tutuyoruz, yemək hazırlayır, köməkləyir, gedir. Hükümət səbəsin içisini təhkim eləyib, həftədə 2 dəfə gəlir, evi silir, qabıyır, 2 saatə gedir. Deputatımıza getdim, müraciət elədim ki, mənə 150 manat pul ayırsın, evə xadimə gəlsin, bizə kömək eləsin. Mənə söz verdi, o və mavini yaşar. Maçdağın deputatı ildən məlum. Amma siz əng elədim sonunda 2 gündən sonra. O mavin dedi ki, bizim imkanımız yoxdur. Necə yaşamsız, necə eləyəkəyim. Çox çətinlik deyil. Hər şey bizə kömək olasınız. Bu çəkilişə baxıb, bizi çəkin, işıqlandırın. Qoy cəmatımız, hökumət bəlkə görə. Hətta ki, bu ölkədə hökumətin nəyə qulluq elədiyi bilinmir. Səsi batırmadan bəlkə etmə bilmirlər. Biz maçlarda Mürəli Mürəliyev ev 12-də yaşayırlar. Telefon nömrəmiz 455-35-06. Mobilim 051-848-64-91. Sağ olun bu qədər.